Ve eyni zamanda kardeşler, bu meseleyle ilgili sizlere ben tövsiye edeyim ki bu derse bir de kulak alsın ki. Çünkü burada 30-40'a yakın meseleler hatırlandı ardı ardına. Ve olabilsin bunu unudasınız. Bir neçesini ezberleyip sonra unudasınız. Ona göre buna bir de tekrar kulak açsanız ve hatta bazı qeydiyatları aparsanız bunu elmi olarak, emeli olarak bilirsiniz diye. Bu çok güzel olur mühterem kardeşlerim. Kardeş soruşur ki, bazılar deyirler ki, istihara kılandan sonra sənə yuxuda işara gelmelidir. Bu doğrudur mu? Tabii ki, bazı elm əhli bunu başkalarının nəql edir ki, bazıları bunu dəstəkləyir ki, istihara edən adam, yəni ki, yuxusunda nəyisə görməlidir. Lakin buna dediğim kimi, dərsdə buna qısacası toxundum və bəyan etdim ki, bu şeyin əsli yoxdur. Yəni, sələf-ü salihdən belə bir əmələ tətbiq elədikləri gəlməyib. Ona görə iki hal söylədim sizə. Birinci hal odur ki, sən istihara etdikdən sonra əmələ başlayırsan və alınsa gözəl, alınmasa da gözəl. İkincisi odur ki, gözləyirsən qəlbin açılana kimi, qəlbində rahatlıq hiss edənə kimi. Amma yuxu məsələsi də ola bilər, amma bu şərt deyil. Çünki bir insan bəlkə acil iş görmək istəyir. Gedib yatmalıdır mı ki, hətta bunu görsün. Ona görə, yəni ki, o iki yoldan birini istifadə etməyimiz inşallah kifayətdir. Qardaş soruşur ki, salamdan qabaq dua necə olur? Təşəhhüdə oturarkən istixara duası. Bunu o zaman elə vəziyyətdə əlləri açmaq olar. Xeyr, bunu dərs əsnasında dedim, yəqin ki, səs qırılıb o yerini eşitməmişsiniz. Təbii ki, əgər namazdan qabaq olarsa, o zaman əlini salamdan qabaq olarsa əlini qaldırmırsan. Çünki salamdan qabaq əlini qaldırmaq namazın içində gəlməyir. Sadəcə salamdan sonra istixaranı etməyi seçərsənsə, onda o zaman qaldırırsan ümumi dəlillərə görə, ümumi əl qaldırmağın duanın ədəblərindən olduğuna görə. Namaz əsnasında xeyr qaldırmırsan. Qardaş, bəli, salamdan qabaq odur ki, təşəhhüd oxuyandan sonra namazda təşəhhüd oxuduqdan sonra salam verməzdən qabaq oxuyursan istixara duası. Salam verməzdən qabaq oxuyursan istixara duası. Bəli, bu şəkildə olur. Başqa qardaş soruşur bu məsələdən qırağa ki, sübh namazının qazası olur. Bəli, bütün fərz namazların hamısının qazası var. Ötürdüyün namazları, unutduğun namazların hamısının qazası var. Əgər unutdunsa, sabah namazını qılmalı, mütləq onu qaza etməsin, buna şək şübhə yoxdur. Həmçinin qardaş soruşur bu məsələdən kənar ki, deyir ki, kim? Qardaş, burada dərs əsnasında keçən məsələlər haqqında soruşursunuz. İnşallah təkrar bu dərsə qulaq assanız, o sizdəki sualların çoxsuna cavab tapacaqsınız inşallah. Ona görə dərsdə olan şeyləri təkrarlamaq istəmirəm, çünki vaxt çox dəyərlidir və önəmlidir. Vaxt istəmirəm ki, boşa keçirək. Ona görə ən önəmli sualları yazın ki, inşallah geniş şəkildə faydalanır. Qardaş dərsdən qırağa soruşur ki, və yazır ki, sual acildir və zəruridir. Cavab verin Allah rızası üçün. Qardaş soruşur ki, ölünü yüyəndə qusul vacibdir. Yəni ki, belə başa düşürəm ki, bir insan ölü yüyərsə, o insan qusul etmək vacibdir. Doğru rəy odur ki, qardaşım, Allah bilir, kim ölü yüyərsə, o insanın özünün çinməsi, qusul etməsi vacib deyil. Bu sünnətdir. Və bu barədə düzdür, hədis var. İmam Əbu Davud və Tirmizi rivayət edib. Peyğəmbər s.ə.v. buyurur ki, Mən qəssənə meyitən fəliyəqtəsil, o mən həmələhu fəliyətəvadda. Kim ölü yüyərsə, çimsin, qusul etsin. Kim onu daşıyarsa, yəni cənazəsini daşıyarsa, dəstəməz alsın. Təbii ki, bu hədisin sənədində ixtilaf var. Yəni, elm əhlindən zəif görənlər var, elm əhlindən həsən görənlər var. Lakin İbn Həcər Rəhməllah bu təlxis kitabında bu hədisin isnad haqqında danışanda deyir ki, hədis çox yollarla gəlib. Ona görə bu yolların hamısını toplasaq, hədis gözəl dərəcəsinə qayıdır. Hətta İbn Qayyim Rəhməllah bu Təhdib-i Sunan kitabında qeyd edir ki, bu hədisin 11 dənə yolu var. Bu onu göstərir ki, elm əhli bu hədisi əzbərləyiblər, bu hədisi qəbul ediblər. Lakin burada Şeyx Albani Rəhməhullah danışanda bu məsələdən deyir ki, hədisin zahiri odur ki, vacibliyə dəlildir. Lakin ona görə əhli sünnə və yaxud alimlərin çoxu buna ona görə vacib demir ki, çünki bu hədisi vaciblikdən salan başqa rivayətlər var. Sələflərin yəni ki, sözləri var bu barədə.
Təbii ki, Əhl-i Sünnə və Cəmaənin metodu nədir? Metodu odur ki, vəhyi, kitab və sünnəti sahabələrin anlayışı ilə anlayır. Kitab və sünnəti ayəti oxuduqda, ilk öncə ayətin mənasını bilməmiz üçün, görəsən sahabələr bu haqda nə deyib, onu axtarırıq. Və yaxud Peyğəmbər s.ə.v-in hədis varsa, bunu necə izah edib, onu axtarırıq. Eləcə də hədislərdə, Peyğəmbər s.ə.v hədis dedikdə, görəsən sahabələr bu hədisi necə başa düşüblər, onu axtarırıq. Ona görə bu məsələyə baxsaq, iki dənə rivayət var. Biri Abdullah ibn Abbasdan, biri Abdullah ibn Omardan. Abdullah ibn Abbas deyir ki, radiyallahu anhu, necə ki, məsələ, İmam Həkim gətirir, həmçin İmam Beyhaq. O başqa alimlər bu əsəri, Abdullah ibn Abbasdan. Deyir ki, Peyğəmbər, yəni öz sözünü deyir. Şeyx Alban deyir ki, onun öz sözünü deməklə hökmü Peyğəmbər s.ə.v-a qayıdır. Yəni mərfu olan hədislərdən hesab olunur. Deyir ki, sizə vacib deyil, ölü yiyəndə özünüz kimməniz. Və kim, sizdən kimsə ölü yiyərsə, kifayətdir ki, o insan neynəsin, əllərini yüksün. Bu, onu göstərir ki, Abdullah ibn Abbas radiyallahu anhu ölü yüdükdə qusq eləməyi vacib görmür. Və həmçin Abdullah ibn Omar radiyallahu anhu, İmam Darqutni rivayət etdi hədisdə deyir ki, biz ölü yiyərdik, yəni ki, bir neçə nəfər ölü yiyərdik, bəzilərimiz qusl edərdik, bəzilərimiz qusl etməzdik. Nə qusl edən o birisinə deməzdi ki, niyə qusl etmirsən, nə etməyən ona deyərdi ki, niyə edirsən. Deməli, sahabələr bunu belə başa düşüb ki, ölü yüyəndə onu, yəni ki, sən də qusl eləməyin, yüyən adam qusl etməyi vacib deyil. Və həmçinin möhtərəm qardaşlar, bu, yəni ki, alimlərin çoxu bu rəyidir. Və onu vacib görənlər də var, təbii ki, hədisin zahirini götürənlər. İmam Həsən Əl-Basri və eyni zamanda Davud-ı Zahiri məzhəbinin imamı. Bunlar vacib görürlər. Amma elm əhlinin çoxu, Abdullah ibn Abbas, Abdullah ibn Omar, Ayşə radiyallahu anhə və həmçinin Həsən Əl-Basrinin özü və İmam-ı Şəfi, Əhməd ibn Həmbəl və həmçinin başqaları. Bunlar hamısı bunu sünnət görür. Hətta İbn-i Qudamə rəhməhullah Muğni kitabında bu haqda danışanda və deyir ki, doğrusu odur ki, sünnətdir qusul eləmək və insan əlini yüməsi kifayətlənir. Və həmçin Şeyx Albani rəhməhullah bunu Əhkəm-ül Cənəz kitabında bu arada geniş danışır və son nəticə gəlib çıxır ki, qusul eləmək bu məsələdə nədir? Sünnətdir, vacib deyil. Qısacası budur, doğrusunu Allah bilir. Bununla qardaşlar dərsimizi bitirirəm. Sual cavabları bununla bitiririk. Allah Taala bizləri eşidib faydalanlardan etsin. Allah Taala'dan diləyirəm ki, bizləri həm sözlərimizdə, həm əməllərimizdə bizlərə ixlas nəsib eləsin. Allah Taala'dan diləyirəm ki, bilmədiklərimizi öyrətsin və bildiklərimizə əməl etməyi nəsib eləsin. Və hamınıza da çoxlu təşəkkür edirəm. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa anta, astaghfiruka və atubu ilayk.